Axşamınız xeyir. May ayının 13-ünə olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə Respublika ərazisində havanın bəzi rayonlarda yağıntılı olacağı, ayrı-ayrı yerlərdə şimşək çaxacağı, dolu düşəcəyi, yüksək dağlıq ərazilərdə sulu qar yağacağı ehtimalı var. Bəzi yerlərdə duman olacaq, mülayim şərq küləyi əsəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında havanın bəzi ərazilərdə yağmurlu keçəcəyi gözlənilir. Gecə 9-14 dərəcə isti, gündüz müsbət 18-23 dərəcə olacaq. Şərqi Zəngəzurda yağıntılı hava şəraiti müşahidə ediləcək. Termometrlər gecə 2-7 dərəcə isti, gündüz müsbət 7-12 dərəcəni göstərəcək. Qarabağ, həmçinin Daşkəsən, Gədəbəydə havanın yağmurlu keçəcəyi bildirilir. Hərarət gecə 3-7 dərəcə isti, gündüz müsbət 7-12 dərəcə təşkil edəcək. Gəncə və Qazax, Göranboy, Tərtər, Füzulidə bəzi yerlərdə arabir yağış yağacağı, ayrı-ayrı yerlərdə intensiv olacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Sinoptiklər gecə 9-14 dərəcə, gündüz 14-18 dərəcə isti olacağını vəd edirlər. Şimal, qərb və şimal rayonlarında havanın bəzi ərazilərdə yağmurlu olacağı bildirilir. Gecə 8-13 dərəcə, gündüz 13-17 dərəcə isti, dağlarda gecə 2-7 dərəcə isti, gündüz 7-12 dərəcə isti olacaq. Mərkəz aranda bəzi yerlərdə arabi yağış yağacağı gözlənilir. Termometrlər gecə 10-14 dərəcə isti, gündüz müsbət 16-21 dərəcəni göstərəcək. Cənub bölgəsində bəzi ərazilərdə yağış yağacağı, şimşək çaxacağı, dolu düşəcəyi bildirilir. Hərarət gecə 10-14 dərəcə isti, gündüz müsbət 16-21 dərəcə, dağlarda gecə 7-11 dərəcə, gündüz 13-15 dərəcə isti olacağını vəd edirlər. Bakıda və Abşeron yarımadasının havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecə və axşam bəzi yerlərdə yağış yağacağı ehtimalı var. Mülayim şimal qərb küləyi gündüz arabir güclənəcək. Havanın temperaturu gecə 8-13 dərəcə isti, gündüz 14-18 dərəcə olacaq. Gəncə şəhərində arabir yağış yağacağı gözlənilir. Gecə 14, gündüz 18 dərəcə isti olacaq. Hava haqqında məlumatdan xəbər tutduz. Əhvalınızın hər zaman xoş olması diləyilə. Sağ olun, salamat qalın.